Bugün Bilasuvarlılar Respublika Çempionatında öz bölgelerini galip etme için bütün bilik ve bacarıqlarını nümayiş etdirməlidirlər. Azərbaycan Dövlət Neft və Sənaye Universitetinin kompüter mühəndisliyi ixtisasının ikinci kursunu bitirdim. Boş vaxtlarımda gitar çalıram və yaşlı insanların saçım haqqında olan qınaqlarını dinləməklə məşğul oluram əsasən. Hal-hazırda Azərbaycan Dövlət Pedagogika Universitetinin birinci kurs tələbəsiyəm. Azərbaycan Pedagogika Universitetinin hansı? Tarix fakültəsi. Tarix fakültəsi, yəni siz tarix müəllimi kimi fəaliyyət göstərəcəksiniz. Çox maraqlı. Yəni bu ixtisasla peşə fəaliyyətinizə davam etdirmək fikriniz var. Məktəbdə işləmək. Müəllim. Çox gözəl. Vaxt tapdıqca film izləməyə xoşlayıram. Basketbol, şahmat oynayıram. Bir də araşdırmalar xüsusən də tarix haqqında araşdırmalar edirəm. Günləlik məşğul olduğum hobilərim yoxdur, amma futbol oynamaq, basketbol oynamaq, yəni belə aktivitələrdə bulanda məşğul oluram. Öyrənmək həmişə gözəldir. Öyrənmək vacibdir, mütləqdir. Öyrənməsək, tanıya bilmərik. Tanıya bilməsək, tanıda bilmərik.